WhatsApp çoxdan gözlənilən funksiyanı işə salır. Artıq səsli mesajların yazılması zamanı fasilə etmək mümkün olacaq. Belə ki, tezliklə Messenger'in chat interfeysində səsli mesajların yazılması zamanı fasilə və davam düyməsi görünəcək. İstifadəçilər səsi həm söhbətə göndərməzdən əvvəl, həm onu dinləyə, həm də silə biləcəklər. Hazırda iOS-da beta versiyası üçün əlçatan olan yenilik tezliklə Android üçün sınaq versiyalarında görünəcək.